Uşaqlıqdan kənar hamiləlik əlamətləri hansılardır? Uşaqlıqdan kənar hamiləlik əlamətləri aybaşının gecikməsi, uşaqlıq yolundan qanlı, tünd qəhvəyi rəngli ləkələrin gəlməsi, qarın aşağı nahiyəsində ağrıların olması və hamiləlik testinin müsbət çıxmasıdır. Belə olan halda vaxt itirmədən həkimə müraciət etməyiniz çox önəmlidir. Ultrasəs müayinəsində və qanda beta-xariyəni qanadotropini yoxlamaqla həkim zamanında uşaqlıqdan kənar hamiləlik diaqnozunu sizə qoya bilər və belə olan halda zamanında müraciət edərsinizsə, həm həyatınızı qurtararsınız, həm orqanınızı saxlaya bilərsiniz.